Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Röya Ayxan və Niyamədin Musayev açılışların birində bir araya gəliblər. Ola yazır ki, məclisdə çıxış edən Röya həmkarı ilə bağlı maraqlı açıqlama verib. Sənətçi Niyamədin Musayevin adının banisi olduğunu söyləyib. Çünki həm musiqi hər zaman yaşamalıdır. Bir dəqiqə bizim ətrafımız musiqiçilərdirsə, böyük sevgi ilə adımın banisi, bu arada biləsiniz, anam o qədər sevib ki, Niyamətin müəllimi. Mənim dünyaya gətirəndə 17 yaşında aşağı düşüb bir yazdırıb, deyir ki, adını Röya qoyuram. Deyiblər, baxsa sənə gülərlər, adam da ansambl adını uşağa qoyar. Dedi ki, mən istəyirəm Röya olsun, deyib, orada yanında bir nədə lə artır. O lə dokumentdə var. Mən ömrü boyu Röyam və Röya olurum. Mənim adımın qanisi əllərinizin öpürük. Çox təşəkkür edirik. Xoş gəldiniz. Bravo! Çox sağ olun. Bu isti sözlərinizə görə, sənəmi sözlərinizə.